Salam değerli tələbələr, hər vaxtınız xeyir. Bugün sizlərə riyazi məsələlər mövzusuna aid olan yaş məsələlərini izah edəcəm. Həmsinin bu yaş məsələlərindən bir sual da bu ilin qəbul imtihanında düşmüş sualın izahı olacaq. Odur ki, diqqətlə baxın ki, videoyu izlədikdən sonra yaş məsələlərinə aid heç bir probleminiz qalmasın. Keçid alaq birinci sualımıza, görək sual nədir? Atanın 33, uşaqların isə 5 və 7 yaşları var. Neçə ildən sonra atanın yaşı, uşaqların yaşları cəmindən 2 dəfə çox olmuş olacaq. Yaş məsələlərində əsas diqqət etdiyimiz məqam bax bura olmalıdır. Neçə il sonra deyir. Niyə görə buna diqqət eləməliyik? Əgər bir misalda neçə şəxs varsa, məsələn 5 şəxs ola bilər, 2 şəxs ola bilər. Deyir 5 il sonra. 5 il sonra deyəndə həm birinci şəxs, həm ikinci şəxsin yaşı 5 vahid artmış olur. Oldu. Məsələdə bizdə hazırda 3 nəfər var. Ata, 2 dənə də uşağı var. Atanın yaşını qeyd edirik 33. Uşaqlardan birinin yaşı 5-dir, birinin də yaşı 7-dir. Diqqət edin, neçə il sonra deyir, düzdür? Atanın hazırda 33 yaşı var. Neçə il sonranı mən ədəd olaraq bilmirəm. Amma bilmədiyimiz bir şeyə biz nə deyirik? X deyirik. Deməli, neçə il deyirsə, onda atanın gələcəkdəki yaşı olacaq 33 üstə gəl x. Bilmirəm də, neçə ilsə keçir, düzdür. Həmin bu x, axı tək ata üçün yox, uşaqlar üçün də keçir axı. Məsələn, atanın yaşı 33-dür, 5 il sonra atanın yaşı 38 olacaq. Digər uşaqların da yaşı öz yerində qalmır ki, 5 yaş olan uşaq 5 il sonra 10 yaş olacaq, 7 yaş olan uşaq 12 olacaq. Deməli, atanın yaşı gələcəkdə 33 üstə gəl x, uşaqlardan birinin yaşı, yəni 5 yaş olan uşağın gələcəkdəki yaşı 5 üstə gəl x, keçən müddət hər üçü üçün eynidir. Və 7 üstə gəl x da böyük uşağın yaşı olmuş olacaq. Hamısı üçün keçən il gördüyünüz kimi eynidir, yəni x-dir. Gəlirik indi ifadələri bir-birinə bərabər eləmək hissəsinə. Deyir, atanın yaşı, gələcəkdəki atan, yəni 33 üstə gəl x. Uşaqların yaşları cəmi, yəni bu iki dənə ifadəni cəmləyirik. Deyir, atanın yaşları uşaqların yaşları cəmindən 2 dəfə çox olacaq. Əlbəttə, kim çox olacaq? Ata. Və biz də bilirik ki, çox olanı yox, az olanı vurmalıyıq biz ikiyə. Oldu. Bu tipli məsələlərdə diqqətli olun. Bərabərlik yaratmaq üçün biz az olanı ikiyə vurmalıyıq. Yəni, bu formada əvvəlcə yazırıq, atanın yaşı gələcəkdə budur, uşaqların yaşları da cəmi budur. İkini nəyə vursaq, soruşsam sizdən, deməlisiniz ki, bu hissədə az olan. Az olan da kimdir? Uşaqların yaşları cəmi. Deməli, biz ikini buna vururuq və bir məhsulu tənliyimiz alındı, həll eləyə indi. 30 üstə gəl x bərabərdir, 2 vurulsun. Burada 5 ilə 7-ni toplayırıq 12, x ilə də x-in cəmi eləyir 2x. Və ifadəni biraz da sadələşdirsək, 30 üstə gəl x bərabərdir, 2 vururuq 12-yə, 24 üstə gəl, 2-ni vururuq 2x-a, 4x-a. Və bir dənə də yazırıq 33 çıxılsın 24, ədədləri bir tərəfə yığırıq, rəqəmləri isə bir tərəfə, 4x çıxılsın x. Buradan da tapırıq ki, 9 bərabərdir 3x-a, x də bərabərdir 3-ə. X bizdə nə oldu? Keçən il, yəni neçə il sonra deyir. Gəlin, yoxlayaq özümüz. Atanın hazırda 33 yaşı var. Keçən il 3 il olacaq, düzdür. Yəni, 33 üstə gəl 3. Ata hazırda 33 yaşdan 3 yaş böyüsə, atanın yaşı olacaq bizdə 36. Düzdür mü? Bax, 36. Uşaqlardan birinin yaşı 5-dir. 5 yaşı olan uşaq 3 il sonra 8 yaş olacaq. Bir də 7 yaşı olan uşaq da 3 il sonra, deməli, 10 yaşı olmuş olacaq. Və bu ikisinin cəmi nə qədər verir? 18 verir. Həqiqətən də 36-nı 18-ə böləndə 2 almış oluruq, bəli. Deməli, 3 il keçəndən sonra atanın yaşı, yəni 36, uşaqların yaşları cəmi, yəni 18-dən 2 dəfə çox olmuş olar. Əsas məsələ nə idi? Neçə il sonra x-lə qeyd eləyib, istənilən şəxslər üçün bu x-i qarşılarında yazmaq. Yəni, onların yaşını x qədər artırmaq. Birinci sualın cavabı, bax, belə həll olunur. İkinci suala baxaq. Babanın yaşı nəvələrin yaşları cəminin 5 mislinə bərabərdir. Birinci nəvənin yaşı babanın yaşından 10 dəfə az, ikinci nəvənin yaşı babanın yaşından 14 dəfə az, üçüncü nəvənin yaşı ikinci nəvədən 3 yaş azdır. Babanın neçə yaşı var? Olduqca belə qarışıq gələ bilər, amma heç bir narazıçılığı əsas yoxdur. Nə deyirsə, onu da yazırıq. Babanın yaşı mən B ilə qeyd edirəm. Yazdım bura B. Daha sonra nəvələrinin yaşları cəminin 5 mislinə bərabərdir. Bu ifadə hələsi qalsın. Birinci nəvənin yaşı nə deyir bu hissədə? Birinci nəvənin yaşı babanın yaşından 10 dəfə az.
Deməli, birinci nəvənin yaşı onda B bölünsün 10 olur. Babanın yaşı B'dirsə, digəri də 10 dəfə az dediyinə görə B bölünsün 10 olmuş olur. İkinci nəvənin yaşı babanın yaşının 14 dəfə az. Babanın yaşı B'dirsə, ikinci nəvənin yaşı da B bölünsün 14 olmuş olar. Yəni, dəfə az deyirsə, əlbəttə ki, bölməliyik. Bir də var üçüncü nəvənin yaşı. Üçüncü nəvənin yaşı da ikinci nəvənin yaşı. Yəni, B bölünsün 14-dən 3 yaş azdır. Deməli, yazıram, üçüncü nəvənin yaşı B bölünsün 14-dən 3 vahid azdır. Bu oldu nəvələrin yaşı 3 dənə. B də oldu babanın yaşı. Və burada bir dənə də şərt deyirdim. Babanın yaşı nəvələrin yaşları cəminin 5 mislinə bərabərdir. Bax, bu hissədən biz artıq tənliyi əmələ gətirməliyik. Əmələ gətirməliyik. Oldu. Babanın yaşını dedik ki, B ilə qeyd eləmişik. Tamam, B-ni yazdım. Nəvələrinin yaşları cəmi də bax bu formada yazıram. 3 dənə nəvəsi var. Biri B bölünsün 10-dur, biri B bölünsün 14-dür, biri də B bölünsün 14 çıxılsın 3-dür. Sual verirəm indi. Bax birinci hissədə dedim, birinci sualımızda izah elədim. Deyir ki, 5 mislinə bərabərdir. Çox olan kimin yaşıdır burada? Babanın yaşıdır da. Babanın 80 yaşı var. Uşaqlarının, nəvələrinin yaşları cəmi isə 5 mislidir hələ. Ona görə babanın yaşı çoxdursa, 5-i nəyə vurmaq lazımdır? Az olana, yəni uşaqların yaşları cəminə vurmaq lazımdır. Nəvələrin yaşları cəminə. Oldu, bu 5 mislini biz mötərciyə vurmalıyıq. Babanın yaşına vurmalı deyirik. Baba çoxdur. Bərabərlik yaratmaq üçün aza vurmaq lazımdır. Və 5-i vururam, bax bu nəvələrin yaşları cəminə. Bundan sonrası isə bir məhsulu tənlikdir. Gəlin tənliyi həll edək. B bərabərdir burdan. Mən 5-i əvvəlcə B bölünsün 10-a vuranda 5 ilə 10 ixtisar edir. Qalır bu hissədə 2, yəni məxrəcdə 2. 5-i B bölünsün 14-ə vuranda 5 birbaşa gedir surətə. 5 B bölək 14. 5-i yenidən B bölünsün 14-ə vuranda yenə də eyni bir şey alınır. Bir də 5-i mənfi 3-ə vuranda mənfi 15 alınır. Yəni vurmanın paylama qanunundan istifadə edərək biz 5-i hər birinə vurduq. Və əlbəttə ki, burada 2 dənə məxrəc 14-dür, bir məxrəc isə 7-dir. Yaxşı olar ki, bu 2 olan məxrəci 14-ə çevirək ki, rahat toplaya bilək. Bunun üçün də nə edirik? Əlbəttə ki, ortaq məxrəci gətirmək üçün B bölünsün 2-ni 7-yə vururam. Və 7-yə də vuranda əlbəttə ki, 7-B surətə vururam, 7-B, 7-ni 2-yə vururam, 14 eləmiş olar. İfadəmiz bu cür olur, 7B üstə gəl 5B, üstə gəl 5B bölünsün 14, ortaq məxrəc 14-dür. Və buradan sonra da biraz da sadələşdirsək, yəni B-ləri toplasaq, 5B, 5B, 7B, elə də 17B bölünsün 14, bu formada da kənardan yazırıq, B bərabərdir, 17B bölünsün 14 çıxılsın 15. Bundan sonrası isə artıq sizin işinizdir, yəni istəsəniz hər hansısa bir ədədə vurub. Kəsirdən azad eləyə bilir, məxrəcdən azad eləyə bilərsiniz və yaxud da fərqli qaydalarla əldə eləyə bilərsiniz. Mən neynirəm? Mən hər tərəfi 14-ə vurub məxrəci azad eləyirəm, yəni kəsirin məxrəcin ləğv eləyirəm. Deməli, əvvəlcə B-ni 14-ə vururam, eləyir 14-B. 17-B bölünsün 14-ü 14-ə vuranda, məhz 14 ilə 14 ixtisar gedir, qalır yuxarıda 17-B. 15-i də 14-ə vuranda alırıq 210. Oldu, hər tərəfi 14-ə vurmaq lazımdır məxrəcdən azad eləmək üçün. Və bundan sonrası da 17B ilə 14B bir-biri ilə çıxsam, qalır məndə 210 bərabərdir 3B-yə. B də bərabərdir 70-ə. Deməli, B nəyin yaşıydı bizdə? Babanın yaşıydı. Babanın yaşı 70-ə bərabər imiş oldu. Tənlik uzun olsa da, mən elə gəlir rahat başa düşüləndir. Yəni, mən hər şeyi burada xırdaçılığına qədər vermişəm. Təbii ki, siz burada 14B bərabərdir 17B 210, birbaşa B-ni 70-də tapa bilərsiniz. Yəni, bunun üçün geniş yazmağınıza ehtiyac yoxdur. Babanın 70 yaşı var idi. Birinci nəvənin yaşı 10 dəfə az imiş. Yəni, 70 bölək 10. Deməli, birinci nəvənin yaşı 7 imiş. İkinci nəvə B bölünsün 14, 70 bölünsün 14, ikinci nəvənin yaşı 5 imiş, üçüncü nəvənin də yaşı 70 bölək 14, yəni ikincidən 3 vahid az imiş, 5-dən 3 vahid də 2 eləmiş olar. Və həqiqətən də biz hər birində bu formada tapmış olduq. Əsas məsələ bu birinci hissədəki tənlikdə əmələ gətirməkdir, yəni bu 5 misli deyil. 5 mislini həmişə aza vurmaq lazımdır ki, yəni az olana vurmaq lazımdır ki, ifadə bir-biri ilə bərabərləşsin. Keçid alırıq. Üçüncü sualımıza. Atanın yaşı iki övladının yaşları cəmindən 33 yaş böyükdür. 3 il sonra atanın yaşı övladlarının yaşları cəmindən 2 dəfə çox olduğunu bilərək atanın indiki yaşını tapın. Gəlin indi yenidən bir-bir nəzərdən keçirək. Atanın yaşını hazırda bilmirəm, ona görə A ilə qeyd eləyirəm. İki övladlarının yaşları cəmindən 33 yaş böyükdür. İki övladının yaşını da bilmirəm də. Övladlardan biri X ilə qeyd eləyirəm yaşı. Digər övladı da Y ilə qeyd eləyirəm. Bunlar arasında əlaqə nə cürdür? Bunlar arasında əlaqə belədir. Atanın yaşı, yəni A,
İki övladının yaşı, yəni X üstə gəl, Y'dan 33 yaş böyükdür. İndi atanın yaşı böyükdürsə bu 33-ü hara gəlməliyəm ki, bərabər olsun? Təbii ki, az olanların iki övladın üstünə gəlməliyəm, yaşlarının cəminə. Və bunu da belə yazırıq, atanın yaşı bərabərdir, iki övladın cəmi, yəni yaşları cəmi, üstə gəl 33-ə. 33-ü az olana yazdıq. Bunu artıq bildik məntiqin. Sonra 3 il sonradan burada söhbət açır. 3 il sonra... Əlbəttə, atanın yaşı deyirsə, 3 il sonra atanın yaşı A üstə gəl 3-dür. Qeyd elədim bunu, atanın 3 il sonraki yaşı A üstə gəl 3-dür. Övladların yaşları cəmindən, övladların yaşı biri X-dir, biri Y-dir. 3 il sonra X olacaq, X üstə gəl 3, ikinci övlad da olur, Y üstə gəl 3 oldu. Deyir, cəmindən, bu iki dənəsinin cəmindən 2 dəfə çox olacaq atanın yaşı. Yenə nə edirəm? Yazıram bu hissədə atanın yaşı A üstə gəl 3 bərabərdir. Bu hissədə övladların yaşları cəmi. İkini də artıq bilirik ki, niyə görə vurduq. Ata böyük olduğuna görə uşaqların yaşları cəmin 2-yə vurmalıyıq. Və bundan sonrasını gəlin həll eləyək. A bərabərdir. A üstə gəl 3 bərabərdir. İkini vururuq X-a 2X. İkini vururuq, deməli, 3 üstə gəl 3. Yəni birbaşa mən yazmamışam, xırdaçılığına qədər yazmışam ki, aydın olsun. 2 vuraq 3, 6. 2-ni vururam Y-a 2Y. 2-ni vururam 3-ə 6. Və buradan da tapırıq ki, A üstə gəl 3 bərabərdir, 2X üstə gəl, 12 üstə gəl, 2Y-a 6-nın 6-nı topladıq. Buradan da X üstə gəl, Y üstə gəl, 33. Deyəsiniz, ay müəllim, bu hardan gəldi? Axı, yuxarıda onun yerində A-dır. Mən də deyirəm, bir dənə diqqət eləyin, bax bu hissəyə, fikir verin bir dənə bu hissəyə. A-nın hazırda qarşılığı nədir? X üstə gəl, Y üstə gəl, 33-dür, düzdür. Mən də bu A-nın yerinə götürüb eynən, bax, bu qırmızı rəngdə çəkdim hazırda. Həmin buradakı A, buradakı A-dır. Həmin A-nın yerinə götürüb, bax, bu ifadəni yazıram və ondan sonra da məsələmi bir məhsulu tənliyə, bir məhsulu deməyə nisbətən daha rahat formaya salmış oluram. Yəni, biz buradakı A-nı, bax, buradakı A-nı bu A-nın ifadəsi ilə bir yerdə verməliyik, əvəz eləməliyik ki, misalımız alınsın. İndi x-ları bir yerə, y-ları bir yerə yığaq. Əvvəlcə yazaq, x üstə gəl, y üstə gəl, 33 üstə gəl, 3 eləyir 36. Bu tərəfdə ifadəmiz zatən qalıb. Ədədləri bir yerə yığaq, 36-dan çıxırıq 12-ni, bu 12 sola gələndə 36 çıxaq 12 olur. Bu hissədəki x-lə də y, mənfi kimi keçir bura. X mənfi kimi keçib bura, y da mənfi kimi keçib y-ın yanına. Və 24 bərabərdir x üstə gəl, y-a. Çünki 2x-dən x çıxanda x, 2Y'dan da Y çıxanda Y eləmiş olur. X üstə gəl Y nə oldu? 24 olmuş oldu. Ümumiyyətlə, bu bizdə nə idi? Bu bizdə uşaqların yaşları cəmidir. Amma bizdən atanın yaşını soruşuraq, indi 2 yaşını. Atanın indi 2 yaşı da X üstə gəl Y üstə gəl 33 idi, düzdür. Deməli, nə edirik biz? Bunu silim. Nə edirik biz? Buradakı x üstə gəl y-ı görürük, bəli. Buradakı x üstə gəl y-ı görürük, bəli. Deməli, bu 24-dürsə, buradakı ifadənin yerini 24 yaza bilərəm. Odur ki, oxundan da çəkmişəm, həmin bu ifadəni gətirib burada 24 yazırıq yerinə. Və x üstə gəl y-ı, yəni 24 üstə gəl 33, atanın yaşı neçə imiş? 57 imiş. Bu formada misalın düzgün cavabını tapmaq olar. Gördüyünüz kimi, bir-biriylə tamamilə əlaqəli formada olan bir məsələ tipidir yaş məsələsi. Çətin deyil, qətiyyən çətin deyil. Diqqətlə baxsanız, əminəm ki, hamısını yaxşı-yaxşı öyrənə biləcəksiniz. Keçək 4-cü suala. Atanın yaşı bir-birindən 3 yaş kiçik olan 3 övladının yaşları cəminə bərabərdir. Hazırda atanın 54 yaşı olduğuna görə, böyük övladı dünyaya gələndə atanın neçə yaşı var? Bir-birindən 3 yaş kiçik olan nə deməkdir? Biri 6-dırsa, biri 9-dur, biri 12-dir. Və ya biri, məsələn, 15-dirsə, biri 18-dir, biri 21-dir. Övladlar arasında 3 yaş fərqi var. Əlbəttə ki, mən bilmirəm, övladlardan birinin yaşını bilsəm, digərlərində onu uyğun taparam. Amma bilmirəm o yaşı. Bilmədiyim bir şeydə mən, əlbəttə ki, x deyəcəm. Atanın 54 yaşı olduğu misalda bizə deyir, 54 yaşı var. Övladlardan birinin yaşı x olsun, 3 yaş fərqi olduğuna görə istəyirsiniz x çıxılsın 3 yazın, istəyirsiniz x üstə gəl 3 yazın, heç bir fərqi yoxdur. Mən yazmışam x üstə gəl 3, yəni övlad 1, ikinci övlad ondan 3 yaş böyükdür, üçüncü övlad da əlbəttə ki, ikincidən 3 yaş böyükdür. Yəni x üstə gəl 3, üstə gəl 3, o deyilir x üstə gəl 6. Birinci x, ikinci x üstə gəl 3, növbəti, yəni burada övlad 3 olmalıdır, yəni üçüncü övladda x üstə gəl, deməli, 6 olmuş olar. Və nə deyir burada? Deyir, övladlarının yaşları cəminə bərabərdir. Hazırda 54, bu 3 dənə övladın yaşının cəmidir. Yazıram onda, 54 bərabərdir, 3 dənə övladın yaşları cəmi. X üstə gəl, x üstə gəl 3, üstə gəl, x üstə gəl 6. 54 bərabərdir, 3x üstə gəl 9-a, buradan 54-dən 9-u çıxırıq.
bərabər edir 3x-a, 45 bərabər 3x-a, x bərabərdir 15-ə. Deməli, x bizdə nə oldu? X bizdə 15 oldu. X-də birinci övladın yaşıydı, gördük. Yazıram birinci övladın yaşına, 15, 15. İkinci övlad 3 yaş böyükdür, 15 üstə gəl 3, 18. Üçüncü övlad da x üstə gəl 6-dır, 15 üstə gəl 6, yəni 21. Bütün övladların yaşları cəmin tapdıq. Mouse yenə yazmadı, bir saniyə. Səliqəli yazım. Deməli, bütün övladların yaşlarını tapdıq biz, ayrı-ayrıq da hamısını tapdıq. Sualı oxuyaq. Böyük övladı dünyaya gələndə atanın neçə yaşı var idi? Aralarında ən böyük kimdir? Yaşı 21 olandı, düzdür. İndi bu dünyaya gələndə təbii ki 0 yaşı var idi. Yəni hazırda 21 il keçib, bu dünyaya gələndə 0 yaşı var idi. Atanın yaşı 54 olduğuna görə böyük övladı dünyaya gəldikdə atanın yaşından böyük övladın yaşını çıxmaq lazımdır. 54 çıxılsın 21. Bu da eləyir 33. Deməli atanın böyük övladı, yəni 21 yaşında olan övlad 21 il əvvəl, yəni anadan olmamışdan əvvəl atanın nə qədər yaşı var idi? 54 çıxılsın 21, yəni 33 yaşı var imiş atanın. Bax, bu formada sualın düzgün cavabını tapmaq lazım idi. Və cavab da olur 33 əlbəttə. Hə, bir də nə deyir? Övladın yaşı, hə, övladın yaşını burada da vermişəm. Böyük övladdan söhbət gedirdi burada. X üstə gəl 6, böyük övladın da yaşı 21-dir. Yəni 21 il əvvəl bunun yaşı 0 olanda atanın yaşı əlbəttə 54 çıxaq 21, yəni 33 olmuşdur. Keçirik bu ilin qəbul sualına. Qəbul sualı belə idi. Arif və Bilalın yaşları cəmi 86, Bilal ilə Kərimin yaşları cəmi 73, Arif ilə burada olmalıdır deməli kimin yaşı? Yenə yadımdan çıxıb onu yazmamışam. Arif ilə Kərimin yaşı. Elə burada da göstərim sizə. Yəni burada da yazım. Arif ilə Kərimin yaşı, yaşları cəmi bizdə 15-ə bərabər olmuş olar. Saniyə. Gələk həmin suala. Suallarımız çoxdur. Deməli belə. Arif ilə Kərimin yaşları cəmi də 15-ə bərabərdir. Arifi A ilə, Bilalı B ilə, Kərimi də elə Q hərfi ilə ifadə eləmiş olacam. Arif ilə Bilalın yaşları cəmi. A üstə gəl B bərabərdir 86-ya. Bu bir, bunu bildik. İkinci gəlir burada Bilal ilə Kərimin yaşları cəmi 73-ə bərabərdir. Deməli, B üstə gəl K bərabərdir 73-ə. Bunu da yazdım. Hələ ki, qaranlıq qalan məqam olmamalıdır. Və üçüncü də Arif ilə Kərimin yaşıdır. Yəni, A üstə gəl K. Biri A-dır. Arif, biri də Kərimdir. Bunların yaşları cəmi 15-ə bərabərdir. Arifin neçə yaşı var? 3 dənə ifadə verib bizə və ədədlərdə məlumdur yaşları cəmi. Amma əlbəttə ki, Arifin, bunların yaşlarını biz tapacağıq. Nə etmək lazımdır? Baxın, bunları tərəf-tərəfə toplayırıq. Yəni, 3 dənə tənliyi yoxdur, alt-alta toplayırıq. Toplayanda nə baş verir? A üstə gəl, B üstə gəl, B üstə gəl, K üstə gəl, A. Hamısını bir-birinə toplayırıq, sağ tərəfdəki ədədlərdə toplayırıq. Və ifadəmiz bu cür olmuş olar. A, B üstə gəl, B üstə gəl, K, A üstə gəl, K. 86 üstə gəl, 73, bu bizə verər 159-u. Üzərinə də 15 gələndə verər 174. Deməli, hamısını alt-alta topladıq. Bir az sadələşdirsək bunu, A-lardan 2 dənədir, B-lərdən 2 dənədir. K-lardan da 2 dənədir. Yəni, 2A üstə gəl 2B, üstə gəl 2K almış olaraq. Fikir verin, burada da qeyd edeyim. A1, A2, 2A, B1, B2, 2B, 2 dənə də K var, deməli olur 2K. İndi əlbəttə mötərizə xaricinə çıxaraq burada 2-ni, 2 vurulsun, mötərizə xaricinə çıxartdıq 2-ni. A üstə gəl, B üstə gəl, K bərabərdir 174-də. Burada 2 ilə 174-ü ixtisar aparsaq, A üstə gəl, B üstə gəl, K bərabərdir 87-də. Yəni 174-ü 2-yə böləndə 87-də almış olar. Oldu. Bunu da tapdıq, daha sonra nə etmək lazımdır? Bundan sonra istənilən bir şəxsin yaşını tapmaq mümkündür. Necə tapırıq, ay məlum. Arifin yaşını soruşmur burada. Arifin yaşını soruşmaq üçün mən A bərabərdir nəsə almalıyam, düzdür. Deməli, buradakı B üstə gəl K-nı, mən görürəm ki, B üstə gəl K burada 73-ə bərabərdir. Fikir verin, buradakı B üstə gəl K-nı mən ox işarəsi ilə göstərmişəm ki, ədəd olaraq nəyə bərabərdir? 73-ə bərabərdir. O zaman A-nı olduğu kimi saxlayıram, B üstə gəl K-nın yerinə yazıram buradakı 73-ü. A üstə gəl 73 bərabərdir 87-yə, A da bərabər imiş 87 çıxılsın 73, yəni 14-ə. Deməli, Arifin neçə yaşı var imiş? Arifin 14 yaşı var imiş və qəbul imtihanında bu qədər sadə bir sual düşmüşdür. Əlbəttə ki, yenə bir daha deyəcəm buranı sizə, bir də deyəcəm, tərəf-tərəfə hər birini toplayırıq
Və alırıq 2a üstə gəl 2b üstə gəl 2k bərabərdir 174-də. Daha sonra 2-ni mötərizə xaricinə çıxardıb a üstə gəl b üstə gəl k bərabərdir 174-də. 174-ü 2-yə böləndə qalır 87. Və burada Arifin yaşını soruşduğuna görə b üstə gəl k-nı görürəm. Onun qiymətinin 73 olduğunu da görürəm. A üstə gəl 73 bərabərdir 87, A da bərabərdir 14-də. Məsələni daha sadə həll etmək olardımı? Əlbəttə olardı. Bax belə. Birinci ifadə ilə ikinci ifadəni toplayır, üçüncü ifadəni toplayır. Və burada alacaqdıq AA, yəni 2A alırdıq. B üstə gəl K alırdıq. B üstə gəl K-nı da ikinci hissədə 73 olduğunu bilirdiniz. Yəni 2 üstə gəl 73, 2 üstə gəl 73. Bir də biz birinci ilə üçüncünü toplamışaq. 86 ilə də bu hissədə 15-i toplamalıydıq. O da bizə verərdi 101-i. Və eyni şeyə gəlib çıxacaqdıq onsuz da heç bir fərqi yox idi. 2A bərabərdir buradan 28-ə. A da bərabər idi. Yenə də deməli 14-ə. Hər cür həll etmək olardı. Yetər ki, siz məsələnin şərtinə uyğun düzgün yazın. Bu oldu qəbul sualının izahı. İndi bir növbəti yaş məsələsinə baxaq. Görək, onda nə istəyir bizdən? Biraz fərqli suallar da var. Ananın 33 yaşı olanda qızının 3 yaşı vardır. Yenə deyir, neçə ildən sonra, artıq bunu bildik ki, neçə ildən sonra plus x deməkdir. Oldu, üstə gəl x deməkdir. Ananın yaşı qızının yaşının 4 mislindən bərabər olar. Deməli, ananın yaşı böyük olduğuna görə qızının yaşını 4-ə vuracaq. Əvvəlcə yazaq, indi ananın yaşı 33, indi qızın yaşı 3-dür. Neçə il sonra deyirsə, ananın yaşı 33 üstə gəl x, qızın yaşı isə deməli, olacaq Əlbəttə ki, 3 üstə gəl x oldu. Yəni, neçə il sonra deyir, qızın yaşı 3 üstə gəl x, ananın yaşı isə 33 üstə gəl x olmuş olacaq. Və bu ifadədə deyir ki, 4 misli məsələsi var. Yəni, neçə ildən sonra, əlbəttə ananın yaşını yazırıq 33 üstə gəl x, qızın yaşı 3 üstə gəl x. 4 misli dediyinə görə, kiçik olan qızdır burada əlbəttə ki, anasından. 4-ü vururam qızın yaşına. Buradan da bir məhsulu tənliyə alırıq. 33 üstə gəl x bərabərdir. 4-ü 3-ə vururuq 12, 4-ü x-ə vururuq 4x. 33, 12 çıxanda qalır orada 21, 4x-dən də x çıxanda qalır, deməli 3x. Yəni burada 33 çıxılsın 12-ni 1, 4x-dən də x çıxırıq, qalır 3x. Oldu, burasını məncə hamı bilər, 4x-dən x çıxırıq. X-də bərabərdir 7-yə. Deməli, keçən il nə qədər imiş, neçə ildən sonra deyir. Neçə imiş o il? 7 il imiş. Həqiqətən də 33-dən, deməli 7 il keçsək biz, yəni irəliləsək 40 yaş olacaq ananın. Qızın da 3 üstə gəl 7, 10 yaş olacaq. Həqiqətən də ananın yaşı 40, ondan 4 dəfə böyükdür. Yəni qızın yaşı 10, vuraq 4, 40-ı vermiş olar. Gördüyünüz kimi əsas məsələ neçə il sonranı qeyd eləməkdir. Bir dənə də baxaq sual 6-ya. Var hələ suallarımız. 6-da nə deyir? 47 yaşında bir atanın 20-13-10 yaşlarında 3 oğlu var. Neçə il sonra atanın yaşı, uşaqların yaşları cəminə bərabər olmuş olar? Təşkilat bu neçə ili vermişəm ki? Yəni, yaş məsələsində əsas zatən budur. Neçə il sonradır? Bunu qeyd eləmək lazımdır. Plus x. Atanın yaşı 47. Bunu qeyd elədim. Övladlardan birinin yaşı 20, digərinin yaşı 13, digərinin yaşı isə ona bərabər olmuş olar. Gələcəkdəki yaşlar da var. Atanın yaşı olacaq 47 üstə gəl x. Oğul 20 yaş olan oğul 20 üstə gəl x, oğul 2 13 üstə gəl x, oğul 3 də 10 üstə gəl x. Və bir də neyini edirik? Əlbəttə ki, burada deyir ki, cəminə bərabər olar. 3 dənə övladın yaşını cəmləyirəm mən. Baxın, görəcəksiniz indi. 3 dənə övladın yaşını cəmləyirəm, bərabər edirəm atanın yaşını. Bu qədər. Yəni burada 4 misli, 5 misli deyilmir. Ona görə nə isə vurmuram övladların yaşları cəmi. Elə atanın yaşı, gələcəkdəki yaşı 47 üstə gəl x. Gələcəkdəki yaşı bərabər olacaq övladlarının gələcəkdəki yaşları cəminə. Buradan da tapırıq ki, deməli 20 üstə gəl 10 üstə gəl 10, bu verir bizə 43-ü. 47-dən 47 üstə gəl x bərabərdir 43 üstə gəl 3x-ə. Ədədləri bir yerə yığsaq 47-dən çıxırıq 43-ü, 3x-dən də çıxırıq x-i. Və bizə verir 4 bərabərdir 2x-ə, x də bərabərdir 2-yə. Deməli neçə il sonra? 2 il sonra bu belə olacaqdır. Və həqiqətən də bu belə olacaq. 2 il sonra atanın yaşı olacaq, 47-də olacaq, 49. Övladlar da hamısı 2-2 böyüdüyünə görə birinci övlad olur 22 yaşı, digər övlad olur 15 yaşı, digəri də olur 12 yaşı. Həqiqətən də 22-15, 37 üzərinə 12 gələndə 49 verər. Deməli, 2 il sonra atanın yaşı, övladların yaşları cəminə bərabər olacaq. Bu da oldu 6-cı sual. Bax belə. Bir növbətisi, kifayət qədər maraqlı sualdır, yəni düşündürücü sualdır. Odur ki, yaxşı-yaxşı qulaq asın buna. Ailədə uşaqların yaşları cəmi, uşaqların yaşları M ilə N.
Ata və ananın yaşları uyğun olaraq MN ədədi və NM ədədidir. Yəni bir şeyin yuxarısında, yəni bir ədədin yuxarısında bu varsa, bu ədəd deməkdir. Yəni M-in qiyməti 5, N-in qiyməti 4 olsa, tutaq ki deyirəm, və ya bu 6 olsa, bu 7 olsa, 67 olmuş olacaq. Oldu. Burada da 76 olmuş olacaq. Bunları bildik. Atanın yaşı, yəni M-in atanın yaşı var budur. Uyğun olaraq deyir, burada ata və ananın yaşları uyğun olaraq. Birinci atadırsa, deməli M-in də atadır. Atanın yaşı, yəni M-in, ananın yaşından, yəni NM-dən, uşaqların yaşları cəmi qədər böyükdür. Uşaqlar da M-in-də axı, düzdür, ayrı-ayrıqda M-in-dir. Yaxşı deyir, atanın neçə yaşı, atanın yaşı neçədir? Nə edirəm? Birinci yazıram, atanın yaşı. Atanın yaşı M-n-dir. Bunu biz açsaq mərtəbəliyinə görə, M 10-luq mərtəbəsindədir, N təklik mərtəbəsində. 10 vurulsun M, üstə gəl N. Bax, bunu bu formada mərtəbəliyinə görə ayırırıq. Bir də ananın yaşı var axı. O da NM'dir. Bunu da ayırsaq 10 vurulsun N, üstə gəl M. Bu da oldu ananın yaşı. İndi bu ifadələri bir-birinə bərabər eləmək lazımdır. Çünki ikinci cümlədə bizə nə deyirdi? Atanın yaşı, yəni 10 M, üstə gəl N və yaxud qısaca olaraq yazıram M'in. Atanın yaşı bax budur. Bu ananın yaşıdır. Deyir ki, atanın yaşı ananın yaşı ilə uşaqlarının yaşları cəminə bərabərdir. Belə deyir hardasa, bəli o formada deyir elə. Yəni, böyükdürsə, təbii ki, atanın yaşı böyükdürsə, övladların yaşının ananın üstünə gəlmək lazımdır. Övladların yaşları cəmi də babudur. Və bunu bildikdən sonra nə edirik? Əlbəttə ki, bunların açılışını mən vermişəm. M-nin yerinə götürüb yazacam bax bunu. N-M-in yerinə götürüb yazacam bunu. Sonra da M-ləri bir yerə, N-ləri bir yerə yığıram. Yazaq. Bu oldu məndə atanın yaşı, açılışı. Bu oldu məndə ananın yaşı. Bu da uşaqların yaşları cəmi. Əlbəttə, ata böyük olduğuna görə uşaqların yaşları cəmi ananın yanına yazırıq. Və buradan əldə edirik ki, 10 M üstə gəl N. M-ləri bir yerə yıxsaq 2 M, N-ləri bir yerə yıxsaq 10 M üstə gəl N, 11 N eləmiş olar. Və buradan da tapırıq ki, 10 M-dən çıxıram 2 M-i, M-ləri 1-ə, N-ləri bir yerə yığırıq. Qalır 8 M bərabərdir 10 N-ə. Bir balaca da bunu sadələşdirsək, hər tərəf 2-yə bölünmüş olar. 4 M bərabərdir 5 N-ə. İndi məsələ burada artıq sona çatır. Niyə görə? Sizdən soruşsam ki, 4-ü nəyə vursaq? 4 vurulsun M bərabərdir 5 N. M ilə N-in yerində nə olar? Sizin bir dənə cavabınız olar. Əlbəttə ki, buradakı 4-ü mən 5-ə vurmalıyam, eləsin 20. Buradakı 5-i də 4-ə vurmalıyam ki, bu iki ifadə bir-birinə bərabər olmuş olsun. Onda biz elə M ilə N-in qiymətini tapdıq da. Tapdıq ki, M-in qiyməti 5 imiş, N-in də qiyməti 4 imiş. İki ifadəni bir-birinə bərabər eləmək üçün birin 5-ə, birin də 4-ə vurmaq lazımdır. Deməli, M-in qiyməti ilə 5 imiş, N-in də qiyməti 4 olmuş olar. Nəyi soruşurdu? Atanın yaşı neçədir? Əgər M 5-dirsə, M nədədir? Düzdür. M-in yerinə yazıram 5. M də 4-dirsə, götürüb M-in yerinə yazıram 4. Atanın yaşı neçə imiş? 54 yaşı var imiş. Dedim ki, üzərində xətt varsa, biz bunu ədəd kimi görməliyik. 54. Ananın yaşı neçə imiş? Ananın yaşı NM. 45 imiş. Övladların yaşı neçə imiş? Biri 4, biri 5 imiş. Və həqiqətən də atanın yaşı, yəni 54, ananın yaşı 45 və övladlarının yaşları cəmindən böyükdür. Görürsünüz, 5 üstə gəl 4-ü də ananın yaşına gəlsəm, eynən mən 54-ü almış olaram. Bax, bu formada, yəni mərtəbəliyini ayıraraq sualın düzgün cavabını tapmaq lazım idi. Keçirik sonuncu sualımıza. Emin də 54 oldu, ananın da yaşı 45. Buradan da qeyd eləmişəm, görə bilərsiniz. Keçirik sonuncu sualımıza. 3 qardaşın yaşları cəmi 24-dür. Kiçik qardaşın ən çox neçə yaşı var? Kiçik qardaşın ən çox neçə yaşı ola bilər? Və yaxud yaşlar da bir-birindən fərqlidir. Hə, əlbəttə biz bunu məntiqi yolla da tapa bilərik. Məsələn, bir nəfər deyir ki, müəllim, kiçik qardaşın yaşı 9-dur. Yaxşı, kiçik qardaşın yaşı 9-dursa, onda heç olmasa böyük qardaş bundan bir vahid çox olmalıdır da. Yəni, ortancıl qardaş belə deyək. O olur 10 yaş. Ortancıl qardaşdan da bir vahid böyük olan böyük qardaş olsun 11 yaş. Axı bu üçünün cəmi mənə 24-ü verməyəsək. Deməli, verəcək mənə 30-u. Kiçik qardaşın yaşı onda 9 ola bilməz, düzdür. Və yaxud kiçik qardaşın yaşı 8 olsun. Onda böyük qardaş, ortancıl qardaş bir vahid bundan çox olsa 9, böyük qardaş da ortancıldan bir vahid çox olsun 10 olmuş olur. Amma yenə də 8-9-10 mənə 24-ü verməz, 27-ni vermiş olar. Əlbəttə bu formada yoxlaya bilərik, amma imtahanda yəni yoxlaya da bilərsiniz, əlbəttə tənli formasında da yaza bilərsiniz. Kiçik qardaşın yaşı ən çox demir, ən çox neçə yaşı var. Deməli, qardaşlar arasında mən yaş fərqini bir verirəm ki, kiçik qardaşın yaşının ən çoxu ala bilim. Və birinci qardaş, böyük qardaşın, kiçik qardaşın, ortancıl qardaşın. Kiçik qardaşın yaşını verirəm X,
Ortancıl qardaş ondan bir vahid böyük olsun. Çünki yenə deyirəm, kiçin yaşını böyütmək üçün digərlərini də heç olmasa bir vahid verməliyəm. Böyük qardaşın da yaşı onda ortancıldan bir vahid böyük olmuş olar. Məsələn, bəzi tələbələr deyir ki, məlim, niyə burada x verdiniz buna? Ortancıl yaşlı qardaşın 1 verdiniz, məsələn 2 verin də. Baxın, əgər bu 2 olsa, məcburdur 3-cü qardaşda, böyük qardaşda 2-cidən böyük olsun. Yəni, bu da x üstə gəl 3 olsun. Axı, bu zaman kiçik qardaşın yaşı kiçiləcək. Mənə isə deyir, ən çox neçə olar kiçik qardaşın yaşı. Yəni, buranı da mən minimum verməliyəm ki, əlbəttə böyüdür bu qardaşlarım. Bir verirəm ki, kiçik qardaşın yaşı ən çox x olmuş olsun. Və bu 3 ifadənin cəmi deyir, 24-ə bərabərdir. 3x bərabərdir buradan, üstə gəl 3 bərabərdir 24-ə, 3x bərabərdir 21-ə, x də bərabərdir 7-dir. Deməli, kiçik qardaşın ən çox yaşı neçə ola bilər? 7 ola bilər. Onda ortancıl qardaş 1 vahid çox olacaq 8, ondan 1 vahid çox olanda böyük qardaş olacaq 9. Deməli, 7, 8, 9 cəmi həqiqətən də 24 vermiş olar. Kiçik qardaşın ən çox yaşı məhz 7 olmuş olar. Bayaq zaten 8 ilə 9 yoxladıq, heç vaxt 8, 9 ola bilməz. Kiçik qardaşın yaşı əlbəttə 6 da ola bilər, 5 da ola bilər. Amma ən çox dediyinə görə, yenə deyirəm, bizə lazımdır burada 7. Ən çox dediyinə görə digər qardaşları da kiçik qardaşdan bir vahid böyük verdim. Oldu. Və bu formada sualın düzgün cavabını tapmaq lazım idi. Yaş məsələlərindən bu qədər və mən bu təqdimatın videonun şərh hissəsini, şərh hissəsi yox, açıqlama hissəsində yerləşdirəcəm. İstəsəniz bu təqdimatı yükləyib, oradan özünüz də baxa bilərsiniz və müəyyən qaydaları, yəni slaytda olan müəyyən yazıları yenidən baxıb həll edə bilərsiniz. Bugünlük bu qədər. Bir növbəti videoda görüşənə dək. Sağ olun, hələlik.